Azərbaycanda sayt rəhbəri tutulub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupunun baş inspektoru polis baş leytenandı Məhəmməd Rızayev bildirib. Onun sözlərinə görə Cənub Ast saytının rəhbəri Zahir Əmənov hədə-qorxu ilə pul tələb etməkdə şübhəli bilindiyi üçün saxlanılıb. Belə ki, aprelin 13-də Masallı rayon icra hakimiyyətinin Sığdaş kənd ərazisi üzrə nümayəndəsi İsrafil Əliyev rayon polis şöbəsinə müraciət edərək bildirib ki, həmin gün Cənub Ast internet saytının rəhbəri Zahir Əmənov övladının səs yazısını sosial şəbəkələrdə yayacağı ilə hədələyərək ondan 1500 manat pul alıb. Faktla bağlı Masallı rayon polis şöbəsində cinayət məcəlləsinin 182.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.